Fövqəladə Hallar Nazirliyinin dalğıç axtarış qrupları 21 dekabr 2022-ci il tarixində Kürçayının Tovuz rayonunun Qədirli kənd ərazisindən keçən hissəsində batması ehtimal olunan 1974-cü il təvəllüdlü Məmmədov Eldəniz Mikayil oğlunun axtarışlarını davam etdirir. Report xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Əlverişsiz hava şəraitinə baxmayaraq, Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidməti və kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə Dövlət xidmətinin dalğıç axtarış qrupları vətəndaşın batdığı ehtimal edilən istiqamətlərdə axtarış-xilas etmə tədbirlərini həyata keçirirlər.